بیبی فاطمه قوله یا خود خمیسه قصه. فاطمه‌نین کفته و یا که خمیسه قطار مسلمان یورتلرده مشهور. ایرم آدملر او یامان کوزدن اسرایده دیب ایشانده لر. Mənim ismim Madidə, Marokoşda yaşayıram. Xmissə mən üçün çox nəsən anglatadı. Adamlar yaman gözdən asra idi, bunu darvaza gəlişadı. Bilgənim şu. Məndə xmissəli zəncir var. Onam daim taqib yur, səni kuz, suqdan asra idi, deyidilər. Çakalak tuğulgendi, pişin aski hikmiyse tege işledi. Bu odatın biraz unut gendik. Ama o yan hatırlılmaktı. Misa, aslı barbarlarının tümanı. Bu tumor islomdan oldin ham bo'lgan. Kulaksi esa islomning 5 ta arkonini ramzlantiradi. Besh vaqt namoz va Fotimaning qo'lini ham anglatadi. Keksalar xmissa kuchiga ishonadi, ammo ko'p yoshlar ishonmaydi. Misa qadimiy tumor. Undan voz kechmaslik kerak. Ajdodlarimizdan qolgan merosni asraydik.